Hər vaxtınız xeyirli olsun. Bu videoda dropshipperlər tərəfindən ən çox istifadə olunan CJ Dropshipping haqqında danışmaq istəyirəm. CJ Dropshipping eyni ilə AliExpress kimi bir saytdır, yəni AliExpress kimi Çin mərkəzi bir saytdır, amma AliExpressin sürətli kargolu formasıdır. Yəni CJ Dropshippingdə olan məhsullar AliExpressdə də var və yaxud olmayanları birbaşa AliExpressdən gətirmək mümkündür. Bu saat təkcə bizə dropshipping xidməti təqdim eləmir. Üstəlik, fulfillment xidməti, yəni Amazonun təqdim etdiyi xidməti təqdim edir. Bu xidmətə o aiddir ki, biz başqa anbarlardan və yaxud başqa tədarikçilərdən birbaşa mallarımızı CJ Dropshipping'in anbarına gətiririk və oradan da CJ Dropshipping bizim məhsullarımızı satış olduqca, yəni eyni ilə Amazon kimi müştərilərə çatdırır. Elə CJ Dropshipping'in əsas səhifəsində də 24 saat fulfillment və sürətli shipping özəlliklərinin önə çıxdığını görə bilərik. Burada əsas səhifədə ilk edəcəyimiz şey CJ Dropshipping'də qeydiyyatdan keçməkdir. Qeydiyyatdan keçmək üçün hər hansı bir abunəlik və yaxud plan almağa ehtiyac yoxdur, birbaşa pulsuz şəkildə qeydiyyat sözünə basıb qeydiyyatdan keçmək mümkündür. Mail hissəsinə öz mailimizi və parol hissəsinə də parollarımızı yazandan sonra hesabımızı pulsuz şəkildə aça bilirik. Növbəti hissədə istifadəçi adımızı və nömrəmizi yazmaq lazımdır. Bu hissələri də doldurub təsdiq edəndən sonra CJ Dropshipping hesabımızı açmış oluruq. İlk növbədə təbii ki, bu saytdan məhsullarımızı tapıb satış həyata keçirmək üçün istifadə edəcəyik. Burada məhsul axtarmağın və yaxud məhsul tapmağın bir neçə yolu var. İlk növbədə eBay-in əsas səhifəsində trend məhsulları hissəsinə daha çox göstər deyərək, burada son zamanlarda trend olan məhsulları tapa bilərik. Məsələn, siz bu məhsullara daxil olanda son zamanlarda TikTok'da və yaxud başqa sosial şəbəkələrdə gördüyünüz məhsulları görə bilərsiniz. Bu məhsulların trend olması hal-hazırda bunlara daha çox tələbatın olması deməkdir. Və burada listələmə sayısı, yəni dropshipperlər tərəfindən bu məhsulların nə qədər listələndiyi həmin məhsul olan tələbatın böyüklüyündən xəbər verir. Ümumi olaraq baxdıqda trend məhsullar hissəsində son zamanlarda TikTok'da gördüyümüz bu və yaxud bu məhsulun olduğunu görə bilərik. Yəni siz həmin məhsulu birbaşa CJ Dropshipping üzərindən mağazanıza əlavə edə və satış həyata keçirəndə göndərə bilərsiniz. İkinci növbədə isə yeni məhsullar var. Buna da daha çox dedikdən sonra hal-hazırda yeni işləmiş məhsulları görmək mümkündür. Yəni burada da məhsulun aşağı hissəsindəki listələnmə sayına önəm vermək lazımdır. Üçüncü məhsul tapma üsulumuz axtarış vermək nədir? Məsələn, biz bura məhsulun adını və yaxud məhsulun AliExpress linkini yapışdıraraq axtarış verə bilərik. Üstəlik məhsullarınızı birbaşa şəkil yükləməklə də tapa bilərsiniz. Məsələn, TikTok'da və yaxud başqa sosial şəbəkələrdə hər hansı bir trend məhsul gördünüzsə və bunu adını bilmirsinizsə, həmin məhsulun şəklini çəkib burada axtarış hissəsinin sağındakı kamera sözünə basaraq məhsulu birbaşa fayllardan bura yükləyib axtarışa verə bilərsiniz. Əgər axtardığınız heç bir məhsulu buradan tapmırsınızsa, bunun üçün isə My CJ bölməsinə daxil olmaq lazımdır. Bura daxil olandan sonra aşağıdakı Sourcing bölməsinə daxil oluruq və Post Sourcing Request deyəndən sonra hər hansı bir məhsul axtarmaq üçün tələb göndərə bilərik. Üstəlik burada sağ hissədə daha çox məhsul gör deyərək AliExpress-dən və yaxud başqa saytlardan məhsullar görmək mümkündür. Əgər siz öz mağazanızda olan bir məhsul axtarmaq istəyirsinizsə, onda burada mağaza hissəsində öz mağazanızı seçib, sinxron eləyəndən sonra submit sözünə basaraq həmin məhsulun axtarılması üçün və yaxud həmin məhsulun CJ Dropshipping-ə gəlməsi üçün tələb eləmiş olursunuz. Yox, əgər fərdi bir məhsul axtarmaq istəyirsinizsə, burada individual product sözünə basaraq məhsulun şəklini, kateqoriyasını, adını, çatdırılma ilə biləcək qiymətini və yaxud məhsulun çatdırılma ölkəsini, üstəlik dropshipping eləyəcəksiniz yoxsa topdan tədarük eləmək istəyirsiniz, bu kimi özəllikləri yazaraq submit deyərək yenə tələb etmiş olursunuz. İstəsəz burada həmin məhsulun AliExpress-də və yaxud başqa saytlarda olan linkini də yapışdırmaq mümkündür. Biraz əvvəl bəhs etdiyim bütün yöntəmlər vasitəsilə dropshipping-də məhsullarınızı taparaq listələyə bilərsiniz. Gəlin indi görək biz məhsulları necə listələyə bilərik. İlk növbədə dropshipping səhifəmizi mağazamıza bağlamaq lazımdır. Yəni burdan My CJ bölməsinə daxil oluruq. Aşağıdan mağaza təsdiqlənməsi bölməsində bir çox mağazaların olduğunu görə bilərik. Məsələn Shopify, TikTok, WooCommerce, Etsy və s. Biz buradan öz mağazamızı, yəni eBay-i seçirik. Daha sonra eBay seçəndən sonra burada mağazanın adını yazırıq. Burada mağazamızın adını yazandan sonra axtarış sözünə basırıq və axtarışda çıxan mağazaya bağlanmaq üçün login və parolumuzu yazmalıyıq. Login və parolu yazandan sonra önümüzə təsdiq düyməsi gəlir və təsdiqlədikdən sonra birbaşa yenidən CJ Dropshipping-ə yönəlmiş oluruq. Burada isə mən öz mağazamı bağladığıma görə başqa bir mağaza bağlamaq istəmirəm. Növbəti olaraq edəcəyimiz şey məhsulları listələməkdir.
Sizə dropshipping-i eBay mağazamıza bağladığımıza görə artıq edəcəyimiz tək şey məhsul tapıb listələməkdir. Yenə bayaq qeyd elədiyim yöntəmlərdən istifadə edərək məhsullar tapırıq. Məsələn, əgər bayaq danışdığımız yöntəmlərlə bir məhsul tapmısınızsa, həmin məhsulun sağ hissəsindəki list sözünə basın. Burada məhsulu daha detallı görmək imkanınız var. İç hissədə məhsulun adını və qiymətini görmək mümkündür. Aşağıya gəldikdə məhsul üçün bizdən nə qədər komissiya tutulacağı və məhsulun shipping qiyməti, yəni satdırılma qiymətidir. Burada sağ hissədə məhsulun hardan göndəriləcəyi və hansı platformada satış olacağı göstərilir. Biz burada eBay hesabını seçirik və shipping to, yəni hara shipping olunacaq, burada da Amerika və yaxud istədiyiniz shipping bölgəsini seçin. Bunu seçəndən sonra shipping metodu var və aşağıda göstərilən shipping müddəti var. Həmin shipping müddəti nə qədər az olsa təbii ki, o qədər yaxşıdır. Ona görə də burada shipping metodlarından daha az müddətə shipping edən şirkət tapmağa çalışırıq. Məsələn, 5 və 11 gün arası. Bunu seçəndən sonra artıq hər şey hazırdır. Son olaraq qiymətə ümumi şəkildə baxırıq. Shipping qiyməti artıq 24.85 oldu. Və məhsulun total dropshipping qiyməti 64.08-64.26 arasıdır. Yəni, siz maksimum götürün $64.26. Burada aşağıda isə məhsulun proses müddəti və çəkisi haqqında bəzi məlumatlar əldə etmək mümkündür. Üstəlik, məhsulun checking informasiyasını müddətdə göstərilir. Yəni, biz məhsulu sifariş edəndən sonra məhsulun izləmə məlumatlarını əldə edə biləcəyik. Əgər bu sizə uyğun bir məhsuldursa, list sözünə basaraq məhsulu birbaşa mağazanızda listələyə bilərsiniz. List sözünə basandan sonra ilk hissədə mağazamızı, mağazanın yerləşdiyi yeri, hardan shipping olduğu, kateqoriyaları və başqa məlumatları görmək mümkündür. Variantlar hissəsində əgər istəyirsinizsə, bu məhsulun bütün növlərini paylaşa bilərsiniz. Yox, əgər istəmirsinizsə, digər növlərinin kənarındakı bu düymələri deaktiv edərək, yalnız bir növü və yaxud bir neçə növü listələmək mümkündür. Bunlar hissəsindən sonra bu hissədə önəmli məlumatlar var. İç hissədə göstərilən qiymət bu məhsulun başqa retail mağazalarında hansı qiymətlərə satıldığını göstərir. Məsələn, bu məhsul $189.96 satılıb, yəni 430%-lik bir gəlirlə. Daha sonra sizə dropshipping-dəki qiyməti, shipping qiyməti və servis qiymətini görürük və bu məhsulun total dropshipping qiyməti $51.93. Burada sənin qiymətin hissəsində istədiyimiz qiyməti yaza bilərik, məsələn $130 və yaxud $120. Bu, tamamilə sizdən asılıdır. Qiyməti yazandan sonra ən sağ hissədəki say hissəsinə bu məhsuldan neçə dənəsini listələmək istəyirsə onun sayını yazırıq. Məsələn, mən bu variasiyadan bir dənəsini listələmək istəyirəm. Daha sonra digər bütün variantlar üçün eyni şeyləri təkrarlamalıyıq. Burada variantların qiyməti gördüyünüz kimi dəyişir. Məsəl üçün, bu variant 51.93-ə gəldiyi halda bu variant 52.11-dir. Ona görə də hər bir qiyməti fərqli olaraq seçməlisiniz. Üstəlik, əgər daha ucuza gələn bir variant varsa, onlardan bir neçəsini satışa qoya bilərsiniz. Bunlar tamamilə sizdən və sizin mağaza strategiyanızdan asılıdır. Bunları doldurduqdan sonra aşağı hissədəki list it no sözünə basaraq, bir neçə dəqiqə hissəsində bu məhsulları mağazanızda yayınlamış olursunuz. Mən bir neçə məhsulu yayınlamışam və gəlin onların vəziyyətinə baxaq. Gördüyünüz kimi, məhsulun bütün şəkilləri və açıqlama məlumatları, üstəlik variantları bura düşmüş olur. Aşağı hissəyə indikdə məhsulun açıqlama hissəsindəki şəkilləri və bütün yazıları kopyaladığını görə bilərik. Yəni, bizim burada təhsil edəcəyimiz şey bu saytdan həmin məhsulu tapıb, bəzi məlumatlarını, yəni qiyməti və sayını yerləşdirib listələməkdir. Daha sonra bu məhsul əgər satılırsa, birbaşa bizim MyCJ hissəsinə düşür və burada bildirişlər hissəsində görə bilirik. Onları da gördükdən sonra biz həmin məhsulu göndərə bilərik. Məsələn, bu məhsul satıldı deyək, bu məhsul satıldıqdan sonra Buy Now hissəsinə daxil olaraq Add to Cart deyirik və daha sonra Go to Cart deyərək birbaşa məhsullarımızı təsdiqləyərək göndəririk. Qeyd edeyim ki, sizə dropshipping saytı sizin də gördüyünüz kimi dropshipperlər üçün çox böyük imkanlar vermiş olur. Yəni, bizim edəcəyimiz şey təkcə yaxşı məhsulları tapıb listələmək və həmin məhsullar satıldığı halda sizə dropshipping hissəsinə gəlib həmin məhsulları göndərməkdir. Başqa heç bir işlə biz məşğul olmuruq. Yəni, məhsulun hazırlanması, göndərilməsi, paketlənməsi hamısı sizə işçiləri tərəfindən həyata keçir. Və bu videonu da bu şəkildə yekunlaşdırmış olduq. Ümid edirəm ki, sizlər üçün faydalı oldu. Növbəti videoda görüşmək ümidi ilə hələlik.